Senin duvardan azadlığımı, kəsin bürünlərimi, müsəllələrdə bitin sabahlarımı. İmamiyyədə cömün bütün balıqları, asın kitabları Gülüstan bağında. İnqilab filmi çəkin məşrutə evində, alın xanlığı Səttarın əlindən, qurşuna tutun sərdarlığını. Sonra qızdırın şorbaları, tiçin min birinci imamzadanı. Kibrit çəkin saman meydanına, yıxın Şəhnazın ərk oğlunu. Çəkin Təbrizin kirkirəsini, bazar bazar bağlayın ayaqlarımı. Dünən saat qurmuşdu atam, oyanmışam, millətin damından səhər tökür.